Bu gün Rüfət Səfərov evinə daxil olarkən naməlum şəxslər tərəfindən tutulub. Hadisə zamanı Rüfət Səfərovun bacısı da yanında olub. Rüfəti tutan şəxslərin mülki geyimli polislər olduğu iddia edilir. Rüfət Səfərovun atası Müdafiə Nazirliyinin mətbuat xidmətinin sabiq rəisi Eldar Sabiroğlu bildirib. Təxminən 40 dəqiqə bundan öncə Rüfəti polis oğurlayıb, hara apardığı haqda heç bir məlumat yoxdur. Podyezdin qarşısında nəvəmlə bərabər qızım da onların yanında olub, içəri daxil olmaq istəyirdilər. Bu an keçiblər zorakılığa və başlayıblar qollarını vurub, maşını otuzdurub aparıblarsa hansısa nəmalum yerə. Mən çox təəssüf eləyirəm. Polis orqanlarının və yaxud digər hüquq mühafizə orqanlarının bu işinə. Onlar hakimiyyəti müdafiə etməyə, hakimiyyətin hörmət izzətini xalq içərisində qaldırmağa çalışırlar ya yerlə yeksan etməyə. Mən buradan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət edirəm. Hörmətli İlham müəllim, vallahi billahi belə olmaz. Bir dəfə demişdim, ikinci dəfə yenə təkrar edirəm. Bu insanların, bu çarəsiz insanların bu günə salınmasına imkan verməyin. Sizin hakimiyyətinizə çox böyük qəzəf var. Xalqın içərisində olan söz-söhbətdən mən bilmirəm nə dərəcədə sizə dəqiq məlumatlar çatdırırlar. Ancaq mən oğlumun həbsindən və naməlum istiqamətdə haralara aparılmasından çox böyük narahat hissi keçirirəm. Bu insan oğurluğu bu tərzdə özdə körpə uşağın yanında, bacısının yanında qolunu buraraq maşına yerləşdirib haralara aparmaq və qisas məqsədi iləsə ondan nə isə etmək, bu, Azərbaycanın mövcud qanunlarına və sizin irəli sürdüyünüz bəyanatlara uyğun gəlmir. Mən sizin hakimiyyətinizi və atanızın rəhmətliyin hakimiyyətini müdafiə edən adam olmuşam. İndi mətbuat xəbəri olub, mənim üzümə vururlar ki, iki gün bundan qabaq Münin görüşləri ilə bağlı İlham Əliyevi müdafiə etdin. Budur sənin müdafiənin sonu. Çırpırlar adamın üzünə. İnsanda ruh yoxdur, ruh qalmayıb. Mən sizdən xahiş edirəm, müdaxilə edin. Və mənim oğlumun tez bir zamanda aşkara çıxarılmasına köməklik göstərin. Əgər hardasa mitinq aksiya var idisə, orada bir çağırış qeyri-qanuni bir hərəkət görürdüsə, mənim danışmağa hüququm yoxdur, tədbiri görəydiniz. Heç nə olmamış, belə bir hərəkətin edilməsi nonsensdir. Və sizdən son dərəcə xahiş edirəm. Hüquq orqanları, hüquq mühafizə orqanları bu cür insanlarla rəftar etməsinlər. Sonda bütün mənfiliklər sizin ayağınıza yazılır. Sizin ayağınıza yazılır. Bəli, ölkədə hüquq və demokratiyanın qurulmasının tərəfdarıyam. O cümlədən də qanunlara riayət edilməsinə, Azərbaycan dövlətinin müəyyən etdiyi qanun və qaydalara riayət edilməsinin də mən tərəfdarıyam. Mən pozuculuğun və qeyri-müəyyənliyin əleyhinəyəm. Belə bir tərzdə mən dövlətin yanında dayanacağımı dəfələrlə qeyd etmişəm, bildirmişəm. Lakin bununla belə vətəndaşın oğurlanaraq qapısının ağzından harasa aparılmasını qəbul etmək hüquqi dövlətin ünvanına çox böyük söz-söhbətlər gətirir. Mən çox xahiş edirəm Daxili İşlər Naziri Vilayət Eyvazovdan da. Sizinlə bir dəfə görüşmüşdük, söhbət etmişdik. Mən xoş təəssüratla ayrılmışdım. Lakin ümidim də o qədər yox idi ki, siz mənim bu sözlərimdən nəticə çıxaracaqsınız. 30 sutka ki, Rüfəti türməyə təcridxanaya salmışdınız. Onda nə yanına adam qoydular, nə də bir tikə çürək aparmağa icazə verilirdi. Onda imkan yaratdınız. O şey üçün çox sağ olun. Amma buna görə mən sizə sağ ol deyə bilmərəm. Sizin əməkdaşlar günün günorta çağı qapısının ağzında
övladının yanında, nevemin yanında, kızımın yanında uğurlayıp bunu harasa aparırlar. Bu kisastır ve bu kisasçılığa karşı da itirazımı bildiririm.